mal Ermənistana gelir. Hardan gelir? İrandan gelir. Kazanan kimdir? Ermənistan ve İran. Hardan keçir mənim torpağımdan? Mənə deyirlər ki, sən pulu alma, biz pul kazanaq. Değerli izleyiciler, hoş gördük her birinizi. Kanal 13'ün efirinde Şamo Emindir. Qonağım isə Ovqat.com saytının baş redaktoru yazar Heydər Oğuzdur. Heydər bəylər Göz Kafan yolunda İran yük maşınlarının iki sürücüsünün Azərbaycan polisi tərəfindən saxlanılmasına, bundan sonra İran səfirinin prezidentin köməkçisi Hikmət Aciyev ilə görüşünə, həmçinin İran prezidenti İbrahim Rəisi və Ermənistan baş naziri Nikol Paşinyanın düşənbədə baş tutan görüşünə diqqət çəkəcəyik. Heydər bəy, xoş gördük sizi. Xoş gördük. Mən sizin izləyiciləri də salamlayıram. Keçən dəfə də çox diqqət ayırmışlar bizim müsahibiyə. Mən ona görə də təşəkkür edirəm. Bir xeyli baxış var idi. Bizə vaxt ayırı, əziyyət çəkib bizi dinlədiklərinə görə təşəkkür edirəm hər kəsə. Heydər bəy, Gövüz Kafan yolunda İran yük maşınlarının saxlanılması son günlərin ən çox müzakirə olunan mövzusudur. Bu məsələ sosial şəbəkədə də, mediada da çox ciddi müzakirə olunur. Bunun ardınca isə Xankəndinə yük aparan iki İranlı sözünün saxlanılması Azərbaycan-İran münasibətlərində gərginlik yaratdığı görünür. Bundan sonra bildiyiniz kimi İran səfiri Prezidentin köməkçisi Hikmət Hacıyev ilə görüşdü. İran yük maşınlarının Gövüz Kafan yolunda saxlanmasından niyə bu qədər narahatdır? Yəni İranın bölgədə istədiyi nədir? Bilirsiniz Şamo bəy, hər bir dövlətin özünün marağı var. Mən deyək İranın marağına görə İranı qınamıram. Yəni İrana bir söz də demirəm, amma hər bir dövlətin də özünün milli mənəviyyatı, milli əxlaqı, milli dəyərləri, milli atributları var. Yəni torpaq bütövlüyü bir millətin, bir dövlətin ən böyük atributudur, ən böyük özəlliyidir. Biz İranın o milli maraqlarına nə qədər hörmətlə yanaşırıqsa, İran da zəhmət çəkib bizim milli dövlətimizin milli atributlarına, milli xüsusiyyətlərinə, milli vaz keçilməzlərinə, yəni belə deyək, olmazsa olmazlarına da eyni həssasiyyətlə baxmalıdırlar. Yoxsa onlar kimi bizim də əlimizdə müəyyən rıçaqlar vardır. Biz o rıçaqları işə salmaq istəmirik açığı. Özə İranın indiki çətin bir zamanında biz əksinə istəyərik ki, İran bu vəziyyətdən çıxsın. Həqiqətən də qardaşlıq münasibətlərimizi biz genişləndirək, yaxşılaşdıraq, inkişaf elətdirək. Türkiyə, Azərbaycan, İran, Gürcüstan, məsələn, 4 dövlətin burada böyük bir ittifak yaratma imkanları vardır. Bu imkanlar bizə beynəlxalq dəhlizlərə, nəqliyyat dəhlizlərə çıxışımızı və yaxud biz o dəhlizlərin bizdən keçməsini asanlaşdıra bilər, böyük bir qüvvəyə çevirə bilər. Biz tək halda onsuz da bir işə yaramırıq, heç birimiz vəziyyətdən çıxa bilmirik. Amma biz bu birlikdəlik, bu əməkdaşlıq nəticəsində nəsə əldə edə bilərik. Amma bunun üçün də gərək bir-birimizin torpağına, torpaq bütünlüyünə, bir-birimizin dövlət maraqlarına, dövlətçilik ənənələrinə, dövlətçilik prinsiplərinə hörmətlə yanaşaq. Təəssüf ki, biz bu məsələdə İranı tamamilə əks mövqedə görürük, Ermənistanın tərəfində görürük. Özü də bir müsəlman dövlətinə, adı İslam Respublikası olan bir dövlətə bu münasibət, bu siyasətdə yaraşmır açığı. Yəni, bunun da mən başa düşürəm, müəyyən səbəblər də var. Nədir bunun səbəbləri? Bilirsiniz ki, İran bütün dövlətlər tərəfindən, dünyanın bir çox dövlətləri tərəfindən sanksiyaya məruz qalan bir ölkədir. Bir tərəfdən Amerika sanksiya qoyub, bir tərəfdən qərb ölkələri sanksiya qoyub və İran da bu sanksiyalardan çıxmaq üçün bir yol axtarır. Bu yolun da ən gözəl məsələ bunlar üçün ən uyğun variantı Hindistanın üzərindən özlərini Hindistan marşrutuna çevirməkdir. Yəni bununla hesab edirlər ki, Amerikaya yaxınlaşa bilərlər, çünki o xətt Amerikanın xəttidir, Amerikanın layihəsidir, Amerika ilə münasibətləri düzəldə bilərlər. O xəttlə dünyanın aparıcı bir nəqliyyat mərkəzinə çevrilə bilərlər və buna görə də gedib Hindistanla müəyyən müqavilələr bağlayıbdır. Həmən Hindistandan gələn maşınlar, yüklər İran vasitəsilə Ermənistana keçəcək, Ermənistandan da Gürcüstana keçəcək, Gürcüstandan da Avropa ölkələrinə və yaxud Rusiya ölkəsinə, Rusiyaya gedəcək. Buna da deyirlər, şimal
Cənub marşrutu və Şərq-Qərb marşrutu. Bu da İranın Şərq-Qərb marşrutudur. Yəni belə deyək, o İran üzərindən keçən, ki orada təkcə Hindistan mallarından da söhbət getmir, uzaq şərq ölkələrinin mallarından da söhbət gedir. Burada uzaq şərq ölkələri içərisində böyük, güclü, iqtisadi imkanlara malik olan dövlətlər vardır. Məsələn, Koreya və s. Yaponiya və yaxud başqa ölkələr kimi Vietnam, məsələn, bir xeyli vaxt 40-a yaxın bir dövlət vardı. O 40-a yaxın dövlət hamısı da iqtisadi cəhətdə inkişaf eləmiş ölkələrdir və bunların da malının özü üzərindən keçirib Avropaya nəqlini nəzərdə tutan bir layihə həyata keçirmək istəyir. O layihə də bizim torpaqdan keçir. Yəni həmin o Qafan, Gorus məsələ yolu bizim torpaqdır, bizim ərazimizdən keçir, ən azı 20 kilometr, 25 kilometr bizim ərazidən keçir və tək orada. Ondan sonra Çərçi bizim ərazimizdir, oradan da keçir, yəni bu İrəvana getmək üçün həmən yolu gəlib keçməlidir, Çərçi üzərindən də İrəvana girməlidir və əgər Gürcistana gedəcəksə yenə bizim Qazax rayonunun 7 kəndindən keçməlidir və bütövlüklə bizim ərazimizdən keçir. Bizim ərazimizdən keçdiyinə görə də bizə gömrük haqqı ödəməlidirlər. Yəni bu beynəlxalq qanunvericiliyə uyğun bir məsələdir. Biz Naxçıvana İrandan mal keçiririk, maşın keçiririk. Buna görə bizdə $360, $380 İran pul alır. Və sən məndən pul ala bilirsən, mən sənin maşınından pul almayacağım. Özdə sənin maşının zəhmət çəksin, o müştəri ilə danışsın, müştərisindən daha artıq pul alıb bunu ödəsin. İranın şoförləri deyirlər ki, biz İrəvana mal gətirmişik, Azərbaycanın pulu ödəmir. Bu harada görsən, mənim başım çıxmır. Onda Türkiyə deyək ki, Özbəkistana mal göndərir sənin üzərindən. Sən pul ödəməməlidir bunu. Yəni, əksinə, Özbəkistana sən deyə bilərsən ki, Özbəkistan almasın, deyək ki, mənim pulumu ver. Eyni şəkildə bu mal Ermənistana gedir. Hardan gedir? İrandan gedir. Qazanan kimdir? Ermənistan və İran. Hardan keçir mənim torpağımdan? Mənə deyirlər ki, sən pulu alma, biz pul qazanaq. Və gömrük haqqını da, torpaq bastı haqqını da Ermənistan özü alır bunlardan. Yəni təsəvvür elə, bizdən keçən malın pulunu, ki, o yüzden onlardan da keçir, mən başa düşürəm, amma hər halda Erməniyə gedir axı bu. Erməniyə İran şoförləri deyir ki, verə bilərik. Amma Azərbaycana yox, bu harada görürsən, hansı qanunda yazılır. Amma onun da əsas məqsədi, açıq mən bir, o sizə bir belə səmimi deyim, bunun məqsədi o 300, 400, 500 manat gömrük pulu da deyil. Bunun məqsədi, yenə deyirəm, böyük bir beynəlxalq layihədir, məqsəd əsas səbəb odur. Həmin layihənin işləməsindən söhbət gedir. Çünki bilirsiniz ki, Çinin bir yol, bir kəmər proyekti var. O bir kəmər, bir yol proyektinin üç qanadı vardı. Biri Pakistandan keçir, buna deyirlər Cənub dəhlizi. Biri Azərbaycandan keçir və Azərbaycan və həmçinin Orta Asiyadan keçir, buna deyirlər Orta dəhliz. Biri də Şimal dəhlizi deyirlər, bu da Rusiyadan keçir. İndi faktiki olaraq həmən bu Zəngəzur dəhlizinin bağlamaqla, 30 il bundan qabaq hətta bağlamaqla, faktiki olaraq Azərbaycanı o imkandan məhrum ediblər. Biz öz torpağımızı almışıq. Deyirik ki, qardaş, sən mənim dəhlizimi aç, mən də sənin dəhlizimi açım. Başlayaq regional əməkdaşlığa. Bizim problem budur. Yəni, bu problemdə Azərbaycan kifayət qədər haqlıdır, Azərbaycanın mövqeyi haqq mövqedir və Azərbaycan öz yolunda davam etdirməlidir. Heydər bəy, o Gorus-Qafan yolunda saxlanılan yük maşınlarını izlədim mən həmin videoyu. Orada sürücülərin əksəriyyəti Azərbaycan dilində danışır. Ola bilər, maraqlıdır, o sürücülər bilərəkdənmi Azərbaycanını seçiblər ki, elə bizim öz Azərbaycanlarımızla üz-üzə qoysunlar gömükdə, yoxsa necə? Ola bilər, açığı o versiyada var. Mən hesab edirəm ki, o, yəni kifayət qədər ciddi versiyadır, kifayət qədər həqiqət payı olan versiyadır. Çünki dövlətlər istər-istəməz özlərinin maraqları xətrinə qarşı tərəfin düşüncələrini, argumentlərini çürütməyə, onlarda məğlubiyyət əhval ruhiyyəsi, ondan sonra bu xəyal qırıqlığı yaratmağa çalışırlar. Bu da çox təbii haldır. Niyə təbii haldır? Çünki psixoloji müharibə deyirlər buna. Psixoloji müharibə bir çox
zamanlarda hər şeyi həll edir. Yəni insanlar bir son müharibələr psixoloji müharibə nəticəsində qələbə qazanılıbdır. İndi İran da istəyir ki, bu məsələdə psixoloji müharibə vasitələrindən, araçlarından, gərəçlərindən, metodlarından istifadə eləyərək Azərbaycana təzyiq eləsin, Azərbaycanın ruhdan salsın. Olar ki, oradakı azərbaycanlılar xüsus seçilib göndərilirlər. Olar ki, onlar o İranın xüsus kəşfiyyat orqanlarının üzvüdürlər ki, açığı o gün tutulan iki İran sürücüsünün hətta erməniyə işləməyi barədə, hətta ermənilərin özləri məlumat yaymışlar ki, bəs onlar haqqında erməni kəşfiyyatdan işləmək barədə cinayət işi açılacaq. Yəni, adama deyərlər, hardan bilirsən və yaxud soğan yemeyibsən, için niyə göylür? Deməli, həqiqətən də elə bir versiya var. İndi Azərbaycan bu məsələləri ciddi şəkildə diqqətlə izləməlidir. İndi siz bayaqları dediniz, dediniz ki, mən Hikmət Hacıyev haqqında yazmışam ki, niyə onu görüşürsünüz? Mən görüşürüz, yəni niyə görüşürsünüz deyərkən, mənim nəzərdə tutduğum odur ki, bu məsələlər məhkəmə predmeti olacaq məsələlərdir. Bu məsələdə kimisə iş, o həqiqətən bu işə qarışıbsa, belə deyək, dövlət cinayətinə qarışıbsa və bu və bunun məsuliyyəti vardırsa, onun cəzasını vermək və yaxud verməmək, azadlığa buraxıb və ya buraxmamaq bu məhkəmə predmeti ola biləcək məsələdir. Məhkəmə predmeti ola biləcək məsələni diplomatik masaya yatırmağına mən açığı yaxşı baxmıram. Niyə yaxşı baxmıram? Onsuz da bizim dövlətimizin adı bəddamdır, deyirlər ki, Azərbaycanda o yeganə tək siyasi iradə var və Azərbaycanda hakimiyyət bölgüsü məsələsi o tam yerinə yetirilməyib ki, Avropanın çox bizə qarşı irəli sürdüyü iddiam da budur. Çünki bilirsiniz ki, hakimiyyət bölgüsündə 3 yerə bölünür hakimiyyət. İcra edici hakimiyyət, qanunverici hakimiyyət və məhkəmə hakimiyyəti və bunlar da müstəqil olmalıdırlar, bir-birinin işinə qarışmamalıdırlar. İndi Hikmət Hacıyev də icra edici orqanın rəhbərlərindən biridir. Hər halda məhkəmə, hüquq, mühafizə orqanlarının işinə, yəni qarışar, mən demirəm qarışır, amma söhbət ondan gəlir ki, bunun məsələsini İran səfiri ilə müzakirə eləməyinə, mən yaxşı baxmıram. Yəni bunu hesab edirəm ki, bəli, mən elə sual verəcəyim ki, böyük bir səhv elədi deyə Hikmət Hacıyev Səlifəl bir yazı dərc etmişdiniz. Orada onun niyə? Hə, mən niyə yazmışdım? Çünki sabahları o fakt Avropanın bizə qarşı istifadə edə biləcəyi predmetə çevrilə bilər. Yəni necə çevrilə bilər? Deyə bilərlər ki, Azərbaycanda məhkəmə hakimiyyətinin səlahiyyəti yoxdur. Məhkəmə hakimiyyətinin əvəzinə siyasi hakimiyyət qərar verir. Belə deyək, icra edici orqan qərar verir. Bu da hakimiyyət bölgüsü prinsipinin pozulmağı deməkdir. İndi ola bilər ki, biz İranla müəyyən söhbətlər edirik, o bizə nəsə qazandırır, qazandırmır. Biz deyək ki, məhkəmə predmetinə çevriləcək bir insanın, bir cinayətkarın məsələsini diplomatik masada müzakirə edirik, bundan nəsə dividend əldə edə bilirik, amma onun gətirəcəyi dividenddən, onun gətirəcəyi, belə deyək, əks dividend daha az ola bilər, yəni əks dividend daha çox ola bilər. Ona görə belə məsələlərdə mən hesab edirəm ki, Azərbaycan hökuməti bir qədər diqqətli olmalıdır, bu cür məsələləri müzakirə çıxarılmamalıdır. Əgər o İranlı həqiqətən o cinayəti törədibsə, zəhmət çəkib Azərbaycanın qanunvericiliyinə görə ən ağır cəzanı almalıdır. Çünki burada vətən, yəni düzdür, indi o bizim vətəndaşımız deyil, bizə vətən kimi də baxıb, o status daşımır Azərbaycan onun üçün. Amma hər halda erməni kəşfiyyatına işləyibdirsə, bu artıq casusluqdur. Bu casusun məsələsini məhkəmə həll eləməlidir və o ən ağır cəzanı da almalıdır. Ona ən ağır cəzanı vermək lazımdır ki, o biri İranlı sürücülər bir də onun elədiyi səhvə yol verməsinlər. Mənim dediyim buydu. Heydər bəy, o İranlı sürücülərdən biri izləyirsən, görürsən ki, Azərbaycan dilində danışır, deyir ki, erməni maşınlarına yoxlayan yoxdur. Yəni, bəli, ancaq İranlıları yoxlayırlar. Ona... Sizcə bizim gömrükçülər erməni yük maşınlarını, ümumiyyətlə erməni maşınlarını yoxlamalıdır mı? Onlardan üsum almalıdır mı? Əlbəttə olmalıdır. Çünki Ermənistan,
vətəndaşı gəlir mənim torpağımdan keçir, öz torpağına gedir. Məntiqlə neyinir? Başqa ərazidən keçir, başqa dövlətin ərazisindən keçir və buna görə də torpaq bastı pulu ödəməlidir. Hələ bu bizim onlara tərkib elədiyimiz ən humanist tərkibdir. Çünki biz də eyni şəkildə Naxçıvana gedə bilərik mi onların ərazisindən keçir? Yəni buna imkan verə bilərlər mi? Amma onlar bütün günü oradan, həmən o yoldan kütüyüb rahatlıqla keçə bilirlər. İndi onların torpağı torpaqdır, bizimki torpaq deyil. Yəni mən buna görə hesab edirəm ki, oradan keçən erməni maşınlarına da müəyyən yox, ümumiyyətlə bu xarici vətəndaşdır, xarici vətəndaşlar nə gözlə baxırlarsa, onlara da o gözlə baxmalıdırlar. Nə tər ki, İranlı o sürücülərdən torpaq bastı pul alırlarsa və hansı miqdarda alırlarsa, oradakı ermənilərdən də o miqdarda torpaq bastı pul almalıdırlar və ötürməlidirlər. İndi yük maşınına görə daha çox alırlar, deyək ki, minik maşınına görə daha az alırlar. İndi onu paralı gömrükçülər daha yaxşı bilir. Bütün hallarda erməniyə güzəş edilməməlidir. Yəni, qanun güzəş sevmir, qanun istisnanı da sevmir, qanun qanundur. Biz niyə burada ermənini istisna eləməliyik? Niyə biz burada erməniyə müəyyən güzəşlər verməliyik? Niyə burada erməniyə, belə deyək, o güzəşli yanaşma sərgiləməliyik? Amma buna Ermənistan baş naziri müəyyən aydınlıq gətirdi. Dedi ki, bizim aramızda belə bir razılaşma oldu ki, bəs həmən yoldan, həmən yolu biz Azərbaycana qaytarırıq, Azərbaycanın qayıtmasına ehtiraz eləmirik, amma bir şərtlə ki, o yoldan ermənilər istifadə eləsinlər. Yəni, Azərbaycan deyəsən onlarla o cür bir razılıq əldə edibdir və həmən razılığa əsasən də o ərazidən erməni maşınlarının keçməsinə razılıq verilibdir. Amma mən hesab edirəm ki, bu da bir yanlış siyasətdir. Azərbaycan İranlıya hansı münasibəti bəsləyirsə, Ermənistan vətəndaşına da o münasibətdir. Çünki onlar bizim vətəndaşımız deyil ki, onlar erməni vətəndaşıdır, xarici dövlətin vətəndaşlarıdır. Biz nə vaxt gəlib keçərlər bütün Zəngəzurla bərabər, torpaqları ilə bərabər gəlib keçərlər bizim ərazimizə, onda biz onları ötürərik, həmən yoldan istifadə edərlər. Zəngəzurun avaq Azərbaycana qaytararlar, onda o yoldan ermənilərə biz imkan verərik, elə o ərazi, həmən yolu keçsinlər, geçsinlər. İndi Ermənistana gedəndə ermənilər onlardan torpaq bastı alarsa alar, almazsa da özləri bilərlər. Amma hər halda onlar bir dəqiqə erməni vətəndaşlarıdır, Zəngəzur da erməni torpağı hesab olunur, yəni beynəlxalq sənətlərə görə. Biz ona görə də onlardan o pulu almalıyıq, gömrük o haqlarını, rüsumlarını. Ha, indi bəlkə bilmirəm, bəlkə Azərbaycan hökumətinin elə bir planı var ki, ümumiyyətlə Zəngəzuru qata bizim ərazimizə ermənilər, ya içərisində ermənilərlə bərabər, onlar da ola bizim vətəndaşımız, onlara ona görə bəlkə o bir vətəndaşlıq hüququ verirdi, onlardan o yoldan istifadə eləməyə görə pul almır, onu mən bilmirəm. Açıqı, əgər elə bir haqq varsa, bunu da Azərbaycan hökuməti gərək açıqlayaq. Heydər bəy, bugün mətbuatda yayılan məlumata görə Moskvada sülh müqaviləsi ilə bağlı müzakirələr aparılır, yanvar ayına qədər sənəd imzalanacaq. Hətta iddia olunur ki, Zəngəzur dəhlizinin açılması reallaşacaq, amma Ermənistan yola görə tranzit haqqı alacaq. 150 milyon dollar bəli. İldə. Bu müzakirələrin aparılması nə dərəcədə realdır? Əgər bu Zəngəzur dəhlizi də açılarsa, Ermənistana tranzit haqqı verilməsi doğrudur mu? Mən də o məlumatı oxumuşdum, erməni mətbuatdan oxumuşdum. Hətta bilmirəm, siz mənim yazım deyilsin, onun haqqında bir yaz da yazmışdım. İndi bilmirəm, oradan mı deyilsin, yoxsa başqa mətbuat? Başqa mənbələrdə də var. Mənbələrdə götürürsünüz o məlumatı. Orada belə vurgulanır, deyilir ki, dünənləri, dünən deyəndə neçə gündür Moskvada Azərbaycanlılarla, Azərbaycan rəsmiləri ilə, erməni rəsmiləri oturublar, müzakirə ediblər, bir çox məsələlərdə razılığa gəldilər. Razılığa əsasən ermənilər o bizə Laçın dəhlizi, yox Laçın deyirəm, Zəngəzur dəhlizini açır. Bunun müqabilində də biz də orada ruslar dayanır, ruslarla yanaşı erməni səyrətçilər də dayanır. Bunun da müqabilində biz onlara 150 milyon dollar ildə pul verəcəyik.
Amma orada bir başqa məqam da var. Yəni orada onlar yazılmayıb. Əgər deyək ki, bu yol açılacaqdırsa, bu yoldan ermənilər istifadə edə bilər. Deyək ki, İrandan Ermənistana Naxçıvanı keçməklə qat-qat fərq edə bilər. Və yaxud Ermənistandan Rusiyaya Naxçıvanı və Azərbaycanı keçməklə qatar gedə bilər. Hə, indi bəs onun haqqını olacaq. Orada da yəqin Azərbaycan nətər bu günləri Gorucqafan yolunda hər maşın üçün müəyyən bir məbləğ müəyyənləşdirib, deyək ki, $300, $250 və yaxud $150 müxtəlif variantlar da səslənilir məbləğ. Elə bir məbləğ qoyacaq, o məbləğə görə də ermənilər bizə pul ödəyəcək. O pulu da açıq üstə gələndə bəlkə də ildə $150 milyondan qat-qat, hətta deyərdim, bəlkə 10 qat artıq biz də onlardan pul alacaq. Amma bu Zəngəzur dəhlizi üçün, yəni onların dediyi belədir. Dedilər ki, bəs biz Zəngəzur dəhlizi üçün $150 milyon ildə Ermənistan tərəfə pul verəcəyi, oranı kirayə götürmüşük elə bir kirayə haqqı kimi. Hə, onun da əvəzinə ermənilər də yəqin ki, İndi mən bilmirəm, o detallar tam açıqlanmayıbdır, bizimkilər yəqin ki, onu açıqlayarlar. Naxçıvan və Azərbaycan üzərindən keçməklə Rusiyaya gedən və yaxud İrana gedən və yaxud müxtəlif məqsədlə Ermənistanın özünə gedən, deyək ki, onlar ki, Gürcüstan, Erevana adamlar dəmir yolu ilə geçsin, vaqonla nə saparsın. Onda da yəqin ki, bizimkilər onlardan gömrük haqqı alacaqlar. Gömrük haqqı və yaxud nə bilim, torpaq bastı və s. Bunlar da üst-üstə gələndə açıq $150 milyonda keçə bilər. Yəni, yəqin ki, keçəcəklər. Dəfələrlə keçəcək. Hətta mən deyərdim ki, bəlkə 5 dəfə, bəlkə 10 dəfə artıq onlar bizə. Çünki ora, indi Ermənistan o yolu çevirmək istəyir beynəlxalq ticarət, belə deyək, nəqliyyat dəhlizinə. Yəni, İrandan o müxtəlif mallar gələcək, keçəcək yolla planı budur. Oradan da gedəcək Gürcüstana. Hə, onda daha artıq, onlar bizə artıq pul ödəməli olacaqlar. Yəni, hər o maşın üçün, hər vaqon üçün nəsə bir pullar ödəniləcək. İndi onlar nə qədər olacaq, onu mən deyəmərəm. Bizimkilər yəqin ki, ona bir aydınlıq gətirərlər. Çünki ermənilər faktiki olaraq bu məlumatı yayıblar ki, hətta konkret rəqəm də səsləndiriblər, hətta onlardan kim iştirak edib, onun da adını çəkmişdilər, demişlər ki, Ermənistan Müdafiə Naziri iştirak edibdir. Amma bizdən kim iştirak edib, biz bunu bilmirik. Nə razılaşmalar əldə olunub, onu da bilmirik. İnşallah hesab edirəm ki, Azərbaycan hökuməti buna bir aydınlıq gətirər. Heydər bəy, yəqin ki, məlumatınız var. Düşənbədə bugün İran Prezidenti İbrahim Rəisi və Ermənistan Başnaziri Nikol Paşinyan görüşüblər. Bu görüşü necə dəyərləndirirsiniz? Bu görüşdə Azərbaycana qarşı İran və Ermənistanın planları müzakirə oluna bilərdimi? Ümumiyyətlə, düşənbədə tək onlar görüşmüyüb. İranın Xarici İşlər Naziri ilə Hindistanın Xarici İşlər Naziri görüşüblər. Cənub və Şimal dəhlizi müzakirə olunubdur. Azərbaycanın Ermənistanla müharibəsi müzakirə olunubdur. Və açıq şəkildə Ermənistan deyib ki, Hindistana biz o Kəşmir məsələsində Hindistanı müdafiə edir. Yəni, faktik olaraq bizə qarşı bizim bu üç qardaş birliyimiz vardı. Pakistan, Azərbaycan, Türkiyə. Bizə qarşı konkret iddiamlarla çıxış eləyən və yaxud onu andıran müəyyən müzakirələr gedibdir. Yəni, bunu da Ermənistanın Xarici İşlər Nazirliyi yayıb. İndi siz dediyiniz kimi, bundan əlavə Ermənistan Baş Naziri ilə İran Prezidenti də görüşüblər. Bu, onu göstərir ki, Cənubi Qafqaz məsələsi bugün çox ciddi şəkildə müzakirə olunur. Özdə tək İranda yox, görürsünüz, Pakistanda da müzakirə olunur. İran tərəfindən də müzakirə olunur, yəqin ki, Rusiya tərəfindən də müzakirə olunur. Çünki o, bunların müzakirəsi gedibdir. Kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının summitində olubdur. Bu da Rusun nəzarətində olan bir orqandır və burada İran neynir, İran oranı üzvü deyil, yəqin ki, orada da o müşahidəsi qismində iştirak edir. Bütün bunlar göstərir ki, bu cür məsələlər, bu kimi məsələlər artıq müzakirə olunur. Burada da müzakirə edən tərəflərin də kimliyi, mən yenə deyirəm, çox maraqlıdır, məsələ Hindistan, İran və Ermənistan.
Baxın, mən o bayaqları bir söz dedim. Hindistandan gələn xət İrandan keçir və Ermənistan vasitəsilə Gürcüstana çıxır. Eyni xəttdə olan dövlətlərin üçü də həmin günü görüşüblər. Müzakirə olunur təbii ki, Gürcüs və Qafan yolu da orada yəqin böyük ehtimalla müzakirə olunub. Düz açıq da dedilər, dedilər ki, məsələ, mən indi o prezidentlərin görüşünün materiallarına tanış olmamışam, amma Xaricişlər Nazirlərinin görüşlərində açıq şəkildə deyirlər ki, yük maşınlarının fasiləsiz ötürülməsi ilə bağlı və bölgədə vəziyyət müzakirə olunubdur. Deməli, o bu Qafan yolu da müzakirə olunubdur. Həm də Qafan yolu, həm də elə o Xaricişlər Nazirlərinin də görüşündə müzakirə olunubdur. Bu çox uzun çəkəcək bu müzakirələr. Çünki Azərbaycan artıq və Ermənistan elə bir dövrüyə gəlibdir ki, bizim bu münasibətlər. Burada xarici dövlətlər, bir çox qlobal güc mərkəzləri burada hesablaşırlar. Yəni, belə deyək, yol uğrunda hesablaşırlar, burada bölgəyə nəzarət uğrunda hesablaşırlar. Biz də bu hesablaşmanın içərisindəyik. İndiyə qədər şükür Allaha, hələ ki, biz qələbə çala-çala gedirik. Özlər bu yeni ortaya çıxan məsələ deyil. Elə 44 günlük müharibə də ondan doğmuşdu. Burada mən belə başa düşürəm ki, bizim arxamızda duran qüvvələr də zəif qüvvələr deyil. Ən gözəli odur ki, bizim arxamızda duran qüvvələr həqiqətən qardaşlarımızdır. Belə deyək, Türkiyədir. Biz burada Türkiyə ilə bərabər iştirak edirik. Çünki bu yol, bu mübarizə tək bizim mübarizəmiz də deyil. Bu həm də Türkiyənin mübarizəsidir, bu həm də Pakistanın mübarizəsidir, bu həm də, belə deyək, bu bölgə Orta Asiyanın mübarizəsidir, məsələsidir və bu Türk dünyasının məsələsidir. Biz də bu mərkəz, o Türk dünyasının mərkəzinə yer alan bir ölkəyik və təbii ki, bizim üzərimizdə də bu cür müzakirələr gedəcək və indiyə qədər ki, proseslər hələ ki, bizim bu proseslərdə uğurlu addımlar atdığımızı göstərir. İnşallah elə bilirəm ki, elə uğurlu da olacaq. Çünki ermənilərlə bizim aramızda böyük fərq var. Ermənilər onun bunun, elə deyək, onun bunun o qoltuq altında gəzən xalqdırlar. Məsələn, Ruslarla onu bağlayan elə bir şeylər yoxdur, elə bir potensiallar da yoxdur, elə bir iqtisadiyyatlar da yoxdur. Ermənilərdən hər kəs bizə qarşı baskı vasitəsi kimi istifadə edir. Bizdən istədiklərinin alanda basıb onu özləri əzirlər və yaxud bizə əzirlər. Asıl mən istəyərdim ki, ermənilər bunu özləri dərk edirlər və o cür oyunlara gəlməyələr. Yəni, bir millət nə qədər sadəlik olmalıdır ki, 100 illərdir bu proseslər davam edir və bütün o 100 illər ərzində axırda da gəlib hər şey erməninin başında çatlayıb. Və bunu gərək özləri də görürlər. Buradan bu vəziyyətdən imtina edirlər. Normal insan kimi yaşamağa başlayaq. Yəni, biz bu regionun güclü xalqıyıq. Yəni, özə tək bizdən də söhbət getmir. Azərbaycandan söhbət getmir. Burada həm də Türkiyədən söhbət gedir, həm İrandan söhbət gedir, həm Orta Asiyadan söhbət gedir. Bir zəif xalq, bir böyük xalqla müharibə eləməlidir. Ziddiyyətə getməməlidir, dost olmağa çalışmalıdır. İndi bunlar da onu yəqin ki, hələ onu dərk eləmirlər, hələ arxalarında Rusları görürlər, amma başa düşmürlər ki, Rusların artıq o dövranları keçmək üzrədir. İndi bu gün bitəcək, sabah bitəcək, onu tarif göstərəcək, amma hər halda o potensialları yoxdur, onu da davam edətdirə bilməzdir. Çox sağ olun, İlyar bəy, təşəkkür edirəm.